mənim əzizlərim. Bu şeiri əslən Borçalı mahalından olan, hal-hazırda Türkiyədə yaşayan, şirin barmaqlarınla, gözəl şiirlərinlə, laylalı avazınla könülləri fəth eləyən gözəl aşığımız, gözəl uzanımız, aşıq Zikri Topal abimin ömür gün yoldaşına, həyat yoldaşına könül xanıma həsr eləyirəm, könül ablama və Azərbaycandan, Borçalıdan, qardaş Türkiyəyə qucaq dolusu salamlar göndərirəm. Bir sevginin ağrısını yaşadın, sevə-sevə ürəyində daşıdın, o eşq olub indi sənin yaşadın, göz yaşların quruyubdu, ay könül. Səpilmişdi yollara qan qoxusu, tükənmirdi ölümlərin qorxusu, gül açmışdı sevən qəlbin duyğusu, Tanrı səni qoruyubdu, ay könül. Qorxa-qorxa döyünürdü ürəklər, qərib-qərib baxırdı xoş diləklər, göy üzündən əl eyləyən mələklər, saçlarını darayıbdı, ay könül. Dörd evladın ömrün bəhrə barıdır, aşıq zikri könlünün ilk yarıdır, şükür bəxtin bu sevgidən yarıdır, ömrün sevgi sarayıdır, ay könül. Can çırpılır ayrılığın köçündə, dərdi çoxdur ömür adlı köçündə, telli sənəm misraların içində, hər gün səni arayıbdır, ay könül. Hər gün səni arayıbdı, ay könül. Rəbbim sizi xoşbəxt eyləsin. Amin inşallah.